Assalamu alaikum, hörmətli televizor köçüləri. Görüb-atqanınla Erkin Asiya Radiosiya Tor televiziyasının həftəlik xəbərlər proqramısı. Proqramımıza yaxşı gəldinizlər. Məzkur proqramımızda məş bir həftə jarayanda radiomuzda anıltılğan bir qism mühim xəbərləri təkrarlab ötdümüz. Mən Erkin. Mən Gülçəhrə. Uyğur diyarıdakı tərbiyələşmə mərkəzlərinə yığılğanlar arasında ayollarının sayı barğansır eşib minibatqanlığı məlum. Yaqında Qashqa şəhərlik dini işlər idarəsinin sabiq kadiri Pəzlət Bəhrinin öz təvəllüdəki yepiq tərbiyələş mərkəzinə yetəkçilik qilishda aktiv olmaqlığı üçün onun yepiq tərbiyələş lağırlərinə elib ketilgənlik aşkarlandı. Muxbirimizin əxbarə gəlişi davamında Aqsu şəhərindəki 61 yaşlıq Aytursun qurbanının 2 il ilgiri Misirdə səyahətdə boğanlığı səbəblə ötən il mart ayında tərbiyələşkə elib ketilgənliki. Hətta ötən il Qazaqığa oğlunun axirətlik işlərinə qatnaşdırılmaqlığı aydınlaşdı. Uyğur diyarda hər xil siyasi böhtanlar səbəbindən tərbiyələş mərkəzlərə və türmələrə elib getilib atqan kişilərin sayı 100 minləb eşib atqanlığı məlum. Xalqaradakı əlaqələr təşkilatlarının diqqətini bu işə cəlb qılış üçün Dünya Uyğur Qurultayının təşkilləşi bilən namsız məhbusların tizimliyini turğuzuş xizməti başlandı. Məlum olışca Dünya Uyğur Qurultayı növbətdə dəstləb olub 10 min Uyğurun tizimliyini turğuzub çıxmaqçı olub idi. Bunun da şu kişinin əsaslıq uçuru toplandığan olub, dünyanın hər qaysı yerlərindəki Uyğur təşkilatları bununğa ciddi tutuş qımaqdı ekan. 25-ci və 26-cı mart günləri Avstraliyadakı 300-dən çox Uyğur paytaxt Canberra şəhərinə toplanıb Xitay hökumətinin Uyğur diyarındakı yepiq tərbiyələşmə mərkəzlərinə qarşı namayış ötkizdi. Namayışçılar bu cərəyəndə Xitay hökumətinə qarşı şüarlarını toplaş bilən birgə Avstraliya hökumətini məzkur məsələdə Xitayğa besim işlətməyə çağırdı. Məlum olışca, bu qitimqi namayış 5-ci iyul vəqəsidin kin Avustraliyada ötküzülgən Uyğurlarının külümü ən zor boğan bir qitimliq narazılıq namayış ikən. Uyğur diyardik bastırış və kontrolluqnın tarixdə misli körülməgən dərəcəgə çıxışı bilən bu al dünya cəmaətçiliginin küçük diqqətini qozğaşqı başıldı. Yıqında Qırmaniyyədiki təhdid astıdiki xalqlar təşkilatı ciddi bayanat elan qılıb, Xitay rəisi Xi Jinpingin sözünü tənqidlədi. Həm də onu Xitay çoğ millətçiliğini tərqib qığalıq bilən əyiblidi. Ötkən əbdə Cənvəd İçilğən Birləşkən Dövlətlər Təşkilatı Kişilik Hüquq Kengişinin 37-ci xitimlik umum yığında Kanada vəkili Uyğur diyarıdaki yipiq tərbiyələş mərkəzlərini məxsus tılğı elib, Xitay hükümetinin Uyğurlarını eğir dərəcədə bastırıb atqanlığını əyibləgən idi. Uyğur cəmiyyəti eğir krizisi düş kilib atqan bir peyitdə mühacirətki Uyğur fəaliyyətçilər hər qaysı caylardakı xalqlar və təşkilatlarga Uyğurlarının əhvalını anlatışıq küş sərb qılmaqda. Vakaləsiz Millətlər Təşkilatının Belgiyədəki yığınına qatnışıb atqan Uyğur fəaliyyətçilərdən Dolqın Əysa əpəndi Uyğurlarının hazırkı əhvalı haqqında təfsili məlumat bəygin. Həm də məzkur təşkilat arqılıq Uyğur məsələsini xalqarağı texımı yaxşı tonutuduqallıqını bildirgin. Yaponiya Uyğur Cəmiyyətinin rəisi Dünya Uyğur Qurultayının Asiya və Tinç Okean rayonundakı vəkili İlham Mahmud əpəndimə ötən həftə Yaponiyanın Okinawa vilayətində həm də Tayvandə çağırılğan yığınlarda Uyğurlar məsələsini alayda tanışdıran. 21 mart günü dünyanın hər qaysı şəhərlərindəki Uyğurlar özlərinin ənənəvi bayramlarından bolğan Noruz bayramını birlikdə qutluqladı. Uyğur diyarındakı eğir siyasi vəziyyət səbəbindən Noruzluq fəaliyyətlər əsasən mühacirətdəki yaş boğunların milli tuyğusunu aşırışqı mərkəzləşdi. Amerika, Qırmaniya, Qazaqıstan, Kanada qatarlıq şəhərlərindəki fəaliyyətlərdə Şərqi Türkistan marşı, Uyğur turmuş ənənəvi və Uyğurluq kimliyi haqqındakı Nutuqla bu illik Noruz fəaliyyətinə yeni tüs qoşdu. Məlum bolışca mühacirətdəki Uyğur cəmiyyəti bu xil fəaliyyət sorunlarını çət əllərdə çoğ bolub atqan Uyğur ösmürlərə Uyğurluq tərbiyəsi verişdiki bir yaxşı fürsət deyə qaramaqda ekan. Möhtərəm televizor köçücülər, yuxarıda Erkin Asiya Radiosiya Tor televiziyasının həftəlik xəbərlər proqramını gördünüz. Kilərib görüşəyli. Xeyr xoş. Xeyr xoş.